Kanalımıza müraciət edən Suraxanlı rayon Hövsan qəsəbəsi sakini Siyah xanım Cəfərova maddi sıxıntılarının olduğunu deyir. Onun sözlərinə görə karantindən öncə işləsə də indi işləmir. 5 uşağım var, yoldaşım yoxdur, ayrılmışıq. Bax, gördüyünüz bir evdə yaşayıram 5 uşağına. Heç yerdə işləmirəm, iş yoxdur. Karantindən qabaq ara işlər olurdu, təmizləmə zat gedirdim. İndi o da yoxdur. Sosial alırdım 370 manat. Gələn ay baxdı qurtarmalıydı 20-sinə kimi. Bu ayın 20-sinə kimi vaxtı var idi. Keçən aydan mənim pulumu da kəsdilər, vermirlər. Bu üçün vəziyyət çox çətindir də bu yaşadığımız evdə budur. Çörək pulu da yoxdur, uşaqlar nə bilim çətindir, çox çətin vəziyyətdə yaşayırıq. Sizdən xahiş edirəm, məhkum eləyəsiniz. Yəni burada da oğlum əsgər gedir inşallah. Bilmirəm də, heç işləyənim də yoxdur. Özüm ara işlərdə işləyirdim. Onları da bağlayıblar karantinə görə. İş yoxdur ki, işləyəsən. Uşaqlar evdə çörək pulusu da yoxdur. Vallahi Allah and olsun.